Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanvarın 24-dən Bakıdan Şuşaya və Bərdəyə həyata keçirilməsi planlaşdırılan avtobus səfərləri üzrə biletlərin qiymətlərini açıqlayıb. Qazet AS xəbər verir ki, bu barədə Nazir Muavini Rəhman Hümmətov məlumat verib. Onun sözlərinə görə səfərlər Bakı-Şuşa, Bakı-Ağdam, Əhmədbəyli-Şuşa, Füzuli Havalimanı-Şuşa və Bərdə-Ağdam istiqamətində səfərlər təşkil olunacaq. Artıq sınaq səfərləri olub və müvafiq ölçmələr olub. Əhmədbəyli-Şuşa üzrə həftədə 4 dəfə, digər istiqamətlərdə isə həftədə 2 dəfə olacaq. Bakı-Şuşa, Bakı üzrə biletin qiyməti 10 manat 40 qəpik. Bakı-Ağdam, Bakı üzrə biletin qiyməti 9 manat 40 qəpik. Əhmədbəyli Şuşa Əhmədbəyli üzrə biletin qiyməti 7 manat. Bərdə Ağdam Bərdə üzrə biletin qiyməti 7 manat. Füzuli Beynəlxalq Havalimanı Şuşa Füzuli Beynəlxalq Havalimanı üzrə isə biletin qiyməti 6 manat olacaq. Bu qiymətlər yalnız bir istiqamətdədir. Vətəndaşlar gediş-gəliş biletlərini eyni vaxtda almalıdırlar. Müəyyən imtiyazlı şəxslər Qarabağa pulsuz bilet ala biləcəklər. Qazet AS xəbər verir ki, bu sözləri Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi Anar Rzayev bildirib. Xidmət rəisi bildirib ki, bu kateqoriyaya Vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar, şəhid ailələri üzvləri, Qarabağ müharibəsi əlilləri də aiddir. İmtiyazlı şəxslərə də işğaldan azad olunmuş ərazilərə il ərzində yalnız bir dəfə səfər etməyə hüququ verilib. Videonun sonuna geldik. Bu cür videoların devamı için videonu beğenmeyi ve kanala abone olmayı unutmayın.